Sağ ol. Həmrəli nədir? Həmrəli nədir? Gəbrada gəbrə. Dekabrın o spiritdir, hə? Həmrəli idi yəni. Həmrəli yaddan çıxır vallahi. Biz oxuyuruq, institutda oxuyuruq. Hansı institutda? Şeydə, Azizdə. Həmrəli nədir? Sən oxuyur, mən Azizdə oxuyuram. Həmrəli nədir? Həmrəli yaddan çıxır vallahi. Həmrəlilik bayramdır. Azərbaycan bayramı. Nədir həmrəli? Bayramdır da deyirəm də. Bayram nə, nəyin bayramıdır? Azərbaycanlıların bayramı, müsəlmanların bayramı. Sağ ol. Həmrəli olmaqda. Nədir həmrəli? Valla mən bilmirəm. Həmrəli ham bir olsun da, bir olsun. Bir. O elə də öyle demək də öyle. Həmrəli insanların eyni düşüncə tərzində olması, mentalitetə əsaslanaraq. Həmrəli müəyyən problemlər çıxanda bir-birinə dəstək, bir-birinə kömək olması. Çətindir, bir olmasaq nə olur? Heç. Həmrəli. Həmrəli nə demək? Sən niyə bilmirsən? Bilmirəm, nə bu? Yalan deyil. Düzün deyil. Düzünü deyə bilmirəm, ona görə yalan deyirəm. Səzizə qədər. Bilmirəm. Həmrəli nə demək? Müstəqilliyimiz də yəqin ki. Həmrəli olması da, yəni bir olması. Sizdə bəs? Rəy birdir, yəni ki, fikir birdir, millətin fikrinin bir olduğu. Həmrəy ilə həmrəngin arasında fərq. Həmrəy ilə həmrəng eyni rəngli, həmrəy eyni fikirli, eyni rəyli mənasına gəlir. Həmrəli mən o sözü başa düşmürəm, onu bir dənə izahım verin, həmrəlik nə var? Birlik. Birlik deyirsiniz. Birlik qalsın, şükür Allah, niyə Azərbaycanda birlik çox gözəldir, niyə ki? Çəkədə Allah daha da gücləşdirsin. Yəni birliyimiz günü-günlə bəlkə də artır. Düzünü, bəzi ola bilər, cüzi ixtilaflar var o heç. Yəni Allah eləsə ki, o birliklə bizlə Qarabağa gedək. İnşallah Qarabağa da yəqin ki, azad deyirlər o birliklə bir yerdə. Ola həmrəlik Cənubi Azərbaycanda Biləsifurlə Cəlilabad birləşib. Cənubi Azərbaycan, Şimali Azərbaycan birləşib və bezə həmrəlik, yəni birləşmə əmələ gəlib. 1989 dekabr 31-ci ildir. Yəni həmrəylik Cəlilabadla Biləsuvarın birləşməyi. Bəli, Şimali Azərbaycandan Cənubi Azərbaycan birləşib. Nə? Həmrəylik nədir? Prikoldur. Yox. Sən Allah. Sizə bu belə prikol ola bilər. Yox, ola bilər, hər şey ola bilər. Həmrəylik ciddi bir şeydir məncə. Həmrəylik bütün millətin birləşməsi deməkdir də. Həmrəy olub bir işi görməkdir. Həmrəylik sizə prikoldur. Ay, nə bilim, siz baxıram sənə zarafatçıl oğlana oxşayırsan. Nədir? Yox, et. Həmrəli nə bilməyək, qalqa bilmirəm axı. Bilmirsən. Həmrəli bir dənə işləmişəm, həmrəli günüdür. Amma nə günüdür bilmirsən? Yox, yox, amma bilmirəm. Getdi. Həmrəli nədir? Həmrəli günüdür, bayramıdır. Təzir edirik, xalqımızı təbrik edirik. Başda bəhtərə prezident olmaqla. İndi həmrəli nədir? Həmrəli odur ki, təzir gedir, gəlir, ona görə. Bayram. Həmrəli odur ki, Dünya Azərbaycan Həmrəli günündə 31 dekabr birliyə çağırılan mən bütün Azərbaycan xalqını, azərbaycanlıları həmrəy olaq, bir olaq. Bizim amalımız, şüarımız bu olmalıdır ki, yalnız xalqımız birliyə, həmrəliyə dəvət edirəm. Mənim sözüm bu qədər. Əsas biz için həmrəli, müstəqillik, birliyimiz bizə layiqdir, biz buna layiqi qazanmışıq. Ona görə 31 dekabr biz həmrəli günü kimi qeyd etməliyik. Deyirsiniz ki, yeni il bizə aid deyil. Bəli, bəli. Belə deyək, yeni ildə biz şam ağacı bəziyirik. Həmrəli günü hansı ağacı bəziyək? Əlbəttə ki, şam ağacı. Həmrəli günü də şam ağacı bəziyək. Neyniyə? Həmrəli bilmirəm, yalan deyək. Həmrəlik, mehribancılıq, səmimlik, xoşbəxtlik. Birlikdə olmaq, bir-birinin dərdində şərik olmaq, sevincini bölüşmək. Only you. Həmrəylik, həmrəylik də. Nə deməsiniz? Mehribancılıq. Sağ ol. Həmrəylik birlikdir, bərabərlik də əzizim. İşləyir də o da. İndi hədiyələr yığır, sonra paylayır yeni ildə. Şaxta baba bu vaxtda can, dağlarda. Şaxta babanın hərəsi öz ölkəsində olur.
Sizden önde Şaxta Baba? Şaxta Baba... Necə yani bir neçə yəndir? Azərbaycanlı Şaxta Baba harada olur? Azərbaycanlı Şaxta Baba? Bu vaxtacan. Hələ çıxmıyıqlar Şaxta Babalar. Bu vaxtacan harada olurlar? Bu vaxtacan evlərində. Mənim Qreylandiyada. Şaxta Baba deyilən bir şey yoxdur. Sadəcə bizim nəzər fikirlərimizdə yeni ilin gəlməsində ona uyğunlaşdırıb deyirik də. Elə bir fikir yoxdur. Heç bir şey. Dağların başında harada olur. Qreylandiyada. Dağların başında mı adam? Gel sen de aç bir gözlüğü. Telefonla da aç. Yaxşıydı. Hə, yaxşı. Qardaş, hara geysən? Cavabın. Gözləyək qardaş telefonu. Öz aləmində indi bizi yola verir. Şaxta baba bu vaxtdan. Ümumiyyətlə, biz uşaq vaxtı inanırdıq Şaxta babaya. İndiki vaxtda, indiki yaşda daha doğrusu. Şaxta babaya inanmaq məncə məntiqi deyil. Harada olur bu vaxtacaq? Kiçik uşaqların xəyallarında. Yəqin yol gəlir. Yol gəlir. Harada olur bu vaxtacaq? Qrenlandiyadan önce çıxıb yoldadır. Fransada zaddılar. Bizə şah vaxtı Laplandiya deyə bir şey deyil də, bir ölkə. Köçüb Qrenlandiya. Şah vaxtı, nə indi bilmirəm haradan. Yəqin ki, hansı soyuq bir yerdə. Hansı soyuq bir? Soyuducu məsələ. Yox, xaldenkdə olmuyub, soyuducu olmuyub. Amma bilirəm ki, hansısa soyuq bir yerdə gözləyir ki, yay keçsin, qış gəlsin, gəlsin. Haradasa Qrenlandiyada, nə bilim, hansısa Ləndiyadadır. Axırlandiyadır. Yaxşı, bir sual mən verim. Buyurun, verin. Şir üç dəfə başlı yeşikdən çıxardanda nə olur? Olur. Tom Jerry başlayır. Şaxta baba evlərdə olur. Cəmaata xoş ağızlar arzulayır. Şaxta baba ev harada qalır? Valla yalan deyir. Şaxta baba uzaq illərdə olur. O yalnız 31 dekabrda gəlir görsənir. Uzaq illər haradır? Uzaq Sibir regionunda. O nə bilim, o heç simirmiş. Yani Şaxta baba qar vaxtı olur da, isti vaxtı gəlmir. Niyə gəlmir? Gəlmir de, çünki onun qış vaxtı olur. İsti yerin uzağını, o Sibirin gəlməyini gözləyir. Yo, Sibirdə olur. Sibir, olur. Uzaq Sibirdə. Soyuq, qarlı yerlərdə olur. Şaxta baba deyir ağzını, isti yerində uzanar Şaxta baba. Yo, olmur. Harada? Şaxta baba, girəcək ki, soyuqdur, istidir. Yox, yox, Şaxta baba, adından məlumdur, Şaxta baba, əriyib gedər axı. Şaxta baban, neydi, materikdə. Harada? Buzlu yerlərdə də, cənub, şimal qütbündə.